Salam dəyərli 9-lar, ilk imtahanımız 13 aprel artıq az vaxt qaldığına görə məni narahat edən bir neçə mövzu var ki, onlarla bağlı sizə də bir video çəkmək istəyirəm. İlk mövzu nədir uşaqlar? Oxşarlıq və orta xətti üçbucaqda səhv salmaq. Həmin o suallardan biri. Uşaqlar, baxın bura bizə AC-ni 40 verib, CE-ni 18 verib, BE-ni isə 12 verib. Nə gözəl, bizdən də MN soruşur. Tamam. MN-ə də X qoyduq. Və uşaq ilk öncə imtahan stresi ilə, imtahan həyəcanı ilə deyir ki, ay müəllimə, X, MN və AC bir-birinə, baxın burada da verilib, paraleldir. O zaman mən X-i götürərəm 20. Yəni, paralel olduğu tərəfin yarısı. Uşaqlar, diqqətli olun. Tamamilə yanlış anlaşdı. Tamamilə. Çünki orta xəttin tək özəlliyi qarşı tərəfə paralel olmaq deyil. Növbəti bir özəlliyi də var və vacib özəlliklərdən biridir ki, yan tərəfi nə etməlidir? Yarıya bölməlidir. Yəni, bu yan tərəf ya 12-12 olmalıydı, ya da 18-18 olmalıydı. Amma biz elə bir şey görmürük. 12 və 18 görürük. Bu deməli orta xətt deyil. Bu mütləq şəkildə nədir? Oxşarlıqdır. Tamam mı? Oxşarlıq. Və sizdən xahişim, istəyir 9-lar, istəyir 11-lər. Oxşarlığı eləyəndə çox xahiş edirəm, bucaqlara diqqət edin. Yəni, bura alfadırsa, burada alfadır. Bura betadırsa, burada betadır mütləq şəkildə. Uyğun bucaqlarda doğru deyilmi? Burada bir dənə qamma bucağı verirəm. Hansı ki, həm balaca üçbucağın, həm də böyük üçbucağın təpə bucağıdır. Bu getdi. İndi uşaqlar oxşarlıqdan istifadə edirəm. Uşaqlar, baxın, qammanın qarşısındakı X və 40 lazımdır mənə. Balaca üçbucaq və böyük üçbucaqdan istifadə edirəm. Qammanın qabağındakı X-in, qammanın qabağındakı 40-a nisbəti bərabərdir. İndi yenə balaca üçbucağa müraciət edirəm. Balaca üçbucaqda alfanın qabağındakinin, böyük üçbucaqda alfanın qabağındakine. İndi baxaq, balaca üçbucaqda alfanın qabağındakı 12-nin, böyük üçbucaqda alfanın qabağında uşaqlar görün, 18 qalmayıb. Bunun hamısı qalıb. Yəni, 30. Ümid edirəm ki, hər kəsə hər şey aydındır. Hesablamanı aparaq, çarpaz vuraq, 30x bərabərdir. 12 vur, 40. Burada 40 ilə 30 aparıram ixtisar. 3x bərabərdir, 12 vur, 4 qalır. 12 ilə 3-ü də aparıram, burada qalır 4. Yəni, x bərabərdir, 4 vur 4. Nəhayətində x-i neçə alıram? 16. Görürsünüz, 20-dən əsər əlamət yoxdur. Hər kəsə uğurlar uşaqlar. Çalışacağım ki, bu tip misalları sizlə paylaşım.